Salam Amil müəllim. Sizə bu bayramınız hamınızın mübarək olsun. Mən 91 yaşa adammışam. Özüm də şahid atasıyam. Toğuz rayonu Balaşamış kəndinin Qərli Sovetində yaşayıram. Nə qazımız yoxdur, nə yolumuz yoxdur, nə meşə dərəsində odun ala bilir. Mən də odunum batıdan burada qapıda. Yara bilmirəm, özüm də xəstə adamım. İndi məni öy kreditinə yazıblar, pulumu alıblar. Gözləyirəm, deyir, hələ tikiləndə veriləcək. Mən öləndən sonra mənə lazımdır, nə edirəm? Mən bu zulmü çəkirəm. Nə icra hakimi baxır, nə bələdiyə baxır, nə kənd sövəti baxır. Mən bax bu gündüyəm. Mənim vəziyyətim, nadə inanmasa bir nümayəndə yollar. Gəlsə məni yoxlasın. Mən indi nə edeyim? Bir qoca qarı öldə qalmışıq. Odun eləyənimiz yox. Öldə bu kənd heç burada 6-7 öy qalıb. Hamısı yolu şəraitinə balınsa yox. Ondan sonra qazı yox, yolu yox. Hamısı köçü dağılıb gedib kənd verən qalıb. İndi sizə xahiş edirəm. Dedim, bana bir gün ağlanın. Nə olar ki? Siz də qocalacaqsınız. Siz də görəcəksiniz, sağır olsun, canınız sağ olsun. Siz ki, mənim sözümü istəyir, mənə yaxşılıq edəcəksiniz. Mənə dünya malınız əl. Amin müəllim, yadınızdadır, ha? Bir dəfə biz sizə demişdik Binəqədi rayonunda. Bu Azadlıq metrosunun üstündə. Park var idi, yaman pis vəziyyətdə idi. Sonra bu parkı o qədər gözəl düzəltdilər ki, belə heyrətamiz dərəcədə nə qədər gözəl ağaclar, güllər, kollar əkiblər. Amma indi bu bağın başqa problemi yaranır. Onu da deyim sizə ki, ən yuxarıda, indi deyərəm, sizə göstərərəm, hörmətli yazıçılardan biri kimi tanıdığımız Çingiz Aytmatovun heykəli də qoyuldu oraya. Gözəl bağdır, belə dedikcə gözəl bağdır, gözəl də təşkil ediblər, nə qədər bura xət çəkiblər, skamyalar, gözəl zibil qabları, demək olar hər skamyanın yanında. İnanırsınız ki, indi bağın başqa problemi var. Heç ola bilməz ki, bu boyda bağa xidmətçi, xadimə deyək, nəsbürgəçi deyək, təyin olunmasın. Nə qədər belə acınacaqlı bir vəziyyətdir, heyf deyil mi, dövlətin çəkdiyi bu xərc, xəcarət. Əvvələ mən sakinlərə səslənirəm ki, ayıbdır sadəcə olaraq biz evimizdə bir kibrit çöpü düşəndə onu qalxıb götürürük, zibil qutusunu artırıq. Sənin yanında zibil qutusu var. Yediyin yeməyin kağızını apar, at da o zibil qutusuna. Çırtladığın tumu çırtda, nə istəyirsən ye, apar, at da zibil qutusuna. Və nə qədər ayıbdır sadəcə olaraq, axı bu gözəlliklər biz üçündür. Bəs bunlar niyə süpürülmür, niyə götürülmür, nə müsibət gündür? Bir kim mərtəbə deyək də, orada pləkənlər var. O tərəfə, o heykəl qoyulan yerdən aşağı təmizləyirlər, suluyurlar, gözəl. Amma yerdə qalan, aylar yoxuya, mənə elə gəlir ki, elə bu bağ düzəldiləndən sonra bu şey bağ təmizlənmir. Xahiş edirik, səslənirik, əvvəla sakinlərə səslənirik, sonra da aidət qurumlara səslənirik ki, ayıbdır sadəcə olaraq, çox ayıbdır, bura baxın, bura baxın, doğranmış odunlar, nələr, nələr, gözəl bağdır, çox gözəl bağdır, gəlin, baxın, çəkin sizdə, amma niyə belə baxınsız, belə gözəl xərç çəkib dövlət, belə bax, gözəl skamyalar, hər skamyanın yanında zibil qutusu, amma baxan yoxdur. Baxan yoxdur. Əvvəla sakinlərə səsləndirik. Sonra da bu aidiyyəti qurumlar bu təmizliyinə fikir versin. Ayıbdır. Çox ayıbdır. Dövlət bura xərç çəkir. Biz üçün yaradılıb bu. Xahiş edirəm, səsləndirin bunu. İndi mən sizə o heykəlin olduğu yerdə göstərərəm. Çox gözəl bir heykəldir. Gözəl bir heykəldir. Gözəl bağdır. Gözəl bağ. Fikir verirsiniz. Fikir verirsiniz. Çingiz Aytmatovun burada heykəlini qoydular. Çox gözəl də açılışı oldu. Qırğız yazıçısı, ədəbiyyatımızın gözəl nümayəndəsi. Amil müəllim, salam.
Sizin əriyyat eləyən Göygölü rayonu Pənalar kəndinin bayramı Bilqar. Biz üç nəfər, həmin kəndin sakini 2022-ci ildə Afət xanıma pensiya işindən bağlı üç nəfər Məmmədov Zakir, Hüseynov Şahnaz, Bayramova Nərminə, Nərminə mənim həyat yoldaşım olub. O uzun müddət yataq xəstəsi olub, yataq xəstəsi ola-ola. Onun pulunu kəsdilər pensiyasını. Bir neçə dəfə burdan Göygöl rayonuna işi təkrə vuruldu, imtina gəldi. Yataq xəstəsi ola-ola onun pulunu kəsdilər, o rəhmətə dünyasını dəyişdi. Afət xanımla rastlaşdıq, dedilər ki, Afət xanım, Gəncədə Afət xanım var, üçünün mənə xəstəxanada işləyir. Bizi çağırdı, biz də getdik onun yanına, bizim hərəmizdən 3500 manat pul istədi. Biz də kət camatın sağ olsun, hərəm 50 manat, 30 manat, 100 manat pul yığdı, verdi ki, bu işi bərpa olunsun deyil. Pulu verdi Afət xanıma, Afət xanım da bizi aldatdı, sən demən 0, 0, heç bir nəticə vermədi. Bizim hərəmizi iki dəfə burdan Bakı şəhərinə, Vitekdən, komissiyadan keçmək adından bizi zorla apardı Bakıya. Yoldaşımı apardı Bakıya, orada da aldatdı, komissiyada yalan imiş, heç bir nəticə çıxmadı, olmadı. Yoldaşım da rəhmətə getdi, sonra biz məcbur olduq müəyyən yerlə müraciət eləməyə. Gəncə şəhər baş polisinə müraciət elədik, Respublika prokuroruna müəyyən yerə müraciət elədik, xahiş elədik, minnət elədik. Afət xanımı bir dəfə çağırdı, üçümüz də, Zakir, Şahnaz, İlqar, mən özüm. Afət xanımı çağırdı, müstəntiq çağırdı, yanımızda söz verdi ki, hə, bu adamların hərəsindən 3500 manat pul almışam. 3500 manatı hər ay 500 manat pulumuzu qaytarıb verəcəm deyir. Mən bilmədim nə nəticə verdi. Bunlar bizdən sonra müstəntiqlə Afət nə danışdı, nə söhbət elədi. Bizi neçə dəfə də həmin baş polisə getdik. O baş polisin müstəntiqin yanına getdik. Baş müstəntiqin yanına getdik. Deyim və bizim pulu hər ay 500 manat pul verilmədi. Nə oldu, niyə verilmədi? O da belə xoşa gəlməz hərəkətlərlə ki, gücüm çatmır, vermir. Mən nə varım deyim. Bax, belə bir variant var, belə bir iş var. Allanmışaq, ələşdə yoxdur, imkan yoxdur, vəziyyətimiz çox ağırdır. Kət yerində yaşayırıq, işləyənimiz yox. Uşaq, onunla bağlı bizim, mənim bax, bir dənə xəstə nəvəm var. Xəstə nəvəm var. Nə yerimir, nə danışmır. Onun müalicəsi, onu mən Gəncə şəhərində, Bakı şəhərində müalicə elətməliyim. Bax, pul dərdindən o uşağın müalicəsi qalıbdır. Uşaq anadan gəlmək qüsurlu uşaqdır. Uşaq nə yerimir, nə danışmır. 9 ildir, bax, belə mən bu işlərə də işlə bağlı, yəni hər tərəfi çətinlik çəkirəm. İmkan daxilində bizə kömək eləm. Salam Mülkim qardaş, axşamınız xeyir. Bu Amil Hələliyə bunun sözü çatdırmaq istəyirəm. İmkanınız varsa, bax, qazdan örtəyə, işıqdan örtəyə kasıb ailədilər. 15 metrə öylə işığın arası var. İmkanları yoxdur qazı işığı çəkməkdən örtəyə. Kasıb ailədilər. 4 dənə yetimi var. 3 oğlandı, 1 qızdı. 70 yaşında kişi dolandıra bilmir bunları. Pensiyası o kişiyə heç bəs eləmir. Qardaş, bax, bunların vəziyyəti budur. Vallahi imkanları yoxdur. Bax, 3 oğlu var, 1 qızı. 2 oğlu buradadır, 1 qız da anasının qucağındadır. Bir oğlu 15 yaşına keçib. Bax, qardaş. Bax, budur. Vəziyyətləri budur. Bax, vəziyyətləri budur, qardaş. Bax, indi
Eyvana çıxırıq. Bax. Eyvanın taxtası yadı yoxdur qardaş. Elə belə döşənib. İmkanı olsa onu vurma. Onlarda bax bu fərşin üstündə qalıblar. Bax. Yoxdur imkanlar. Vallahi yoxdur qardaş. Baba bax. Qaranlıqda qalıblar. Bax. Yoxdur. Vallahi yoxdur imkanlar. Bax. İşıqdan örtəyə qardaş. Qazdan örtəyə. Bax qaranlıqdır. Öyün içidir bax bura. Bir otağı bir fər yerləşdirib. İmkanınız varsa bunlara bir köməkli eləyin. İşıq barəsində, qaz barəsində. Vallahi imkanları yoxdur. Sağ olun qardaş. Mən oğlum onların yanından keçib, bu körpüdən gəlib keçib arxaya kupedə oturubdur. Arxada yer vardı, oranı çəkinən. Orada oturub, qayıdıb gələndə Məmmədlə. Bax, buradan keçirmiş. Mənə Məmmədin verdiyi ifadə, Məmnuruş görüb görmüyü, Onuruş görə bilməz. Yox, mən gördüm, mən stolları yığışdırdım. Orada dayanmışdılar onlar, söhbət edir. Orada? Yox, yox, babalar da burada durbanın dibində dayanmışlardı. Ha. Məmmədlə Musa. Məmmədlə Musa. Ha. Aşağı. Babalar da buradan hamısı çıxıb gedirlər. Ha. Çoxuz zadı olmuşdu, hamısını vermişlərdi. Bax, burada söhbət edirdilər. İşıqları da keçirmişdim, gedirdim. Böyle bir dəqiqənin içində yana. Nə oldu, nə olmadı? Mən oğlum, bax, buradan keçəndə Şəhriyar ona söz atıbdı. Orada olub mübahisə, onların mübahisəsi. Umut Arif da bunların. Bu gölün yanında. Baba, mübahisə burada, burada. Burada, mənim oğlum buradan çıxanda Şəhriyar ona söhübdü. Şəhriyar söhəndə mənim oğlum çölüm ona söhübdü. Şəhriyar mənim oğlum üstə yürüb, mənim oğlum onun üstünə. Bak burada Şəhriyar yıxılıbdı. Bak burada yıxılıb. İndi burada üzünə kol düzülübdü. Nədir bilmirəm. Olmamışam. Böhtən ata bilmərəm. Bundan sonra Umut gəlib oradan Emilin maşından bindirib zadı. Emilin maşından. Musa piyada gedib buradan. Dünən həmin episod Şəki məhkəməsi də başıma gəlibdi. Sarıba getib ki məhkəməyə. Burada bu Şəhriyar tək oturmalı deyil. Burada Orxandır, Kamildir. Tahirdir, Şəhriyardır, dördüdür. Ayıq başa olan Umuddur bu məsələdə, Məmməddir. Heç kimə dəyişim kəndində qohumluğu yoxdur bunların. Mənim qohumluğum var bəzilərinə. Onların kətlə heç bir bağlılığı, qohumluğu yoxdur. Heç o Şəki məhkəməsində Umudun yenə adı yoxdur orada. Yevlatda da cinayətkar Orxanı şahid qismində yazıblar ora. O da gəldi belə dayandı. Bax beləcə dayandı. Məhkəmədə danışım balaca da. Deyir ki, ittihamçı prokuror sual verdi. Sən Şəhriyarı götürmüsən. Sən dava sakitlərsin. Dava qutarmış da Musa getmişdi evlərinə. Şəhriyarın evlər varmırdın sən. Niyə apardın davanın ortasına? Özü deyir ki, yalan ifadə versin, sadəcə nəticə çıxacağam. Dedi. Amma sonradan heç bir sual vermədi ona. Mən durub əlimi qaldırıram ki, bu bizim cinayət deyil. Dəfələrlə bu cinayət olubdu. Yəni bu kiçik bir söz atmaq söhbəti bir ölüm işdən gətirib çıxardırsa, yəni düşünmürsünüz ki, bunun mahiyyətində altında nəsə bir başqa bir məqam da var. Mənim oğluma arxeyinəm. Mənim oğlumun bir dənə məqsədi bunların budur ki, mənim oğlumu öldürdülər ki, qorxudan çıxsın. Bəs bu kiməsə sataşmaq, kiminsə ailəsi haqqında söz demək iddialarına nə deyərdiniz? Yalan söhbətdir. Mənim oğlum Məşəm kəndində nə kimi qızını istəməyib. İstədi istəmə, bəlkə kiminsə xanımı ilə bağlı xoş olmayan fikirlər səsləndirmək. Həmin adam kimdirsə, gizli şəkildə sizə zəng eləsin, Amil müəllim. Gizli şəkildə adını çəkmədin. Desin ki, filan kəsə sataşıbdır mənim oğlum. Məsələ budur. Bəlkə mənim xəbərim yoxdur, deyirsiniz. Yox, mənim bütün oğlumla aram açıqdır. Hər bir söhbətdə xəbərim var. Oğlum nətər olur, qumara getdiyin iki dəfə mənə gəlir danışıqa da. Getdim qumara, uduzdum, o pulu vermək lazımdır. Yaxşı, bəs o teymanı, o mövzunu eləyərmi oğul atası ilə ki, mən başqa bir xanım haqqında xoş olmayan fikirlər səsləndirmişəm. İndi mən belə deyirəm də. Səsləndirməlidir mənim oğlum. Mənim oğlum, daha doğrusu, xoşu gələn qızın adını çəkib ki, bu qızdan xoşum gəlir. Çünki oğlumla biz atabala kimi yox. Burada üzr istəyirəm. Burada xoşu gəlmək iddiası yoxdur. Burada deyirlər ki, başqasının xanımı haqqında fikirlər səsləndirib. Yalan söhbətdir. Yalan söhbətdir. Onun bir dənə... Eşitməmişsiniz bu barədə iddialar. Laf yalan deyib. Kətdə deməyiblər sizə bu barədə. Axşam kimin evində nə söz olursa, səhər hansı yollansa sızır. Kənara sızır. Xahiş eləm, bu deyir, burada kəsçilərim var. Ay babək, bura gəl, qonşusan. Gəl bura qadınan. Məktəb direktor işləmişsən, özümmət, mənim oğlum sənin tələbən olubdur. Mənim oğlum Əlşəmdə hansısa gəlin haqqında sataşıbdır, nəsə söz deyil. Yox, o məsələ ola bilməz elə bir şey. O uşaq bizim... Necə oğlan idi Musa? Gözəl bir oğlan idi, əlimizin içində böyümüş uşaqdır.
Mən onların müəllim olmuşam. Ataş qonşu olmasan bura gəl sən. O uşaqda bizə bir şey görməmiş. Mən eşitməmişəm belə şeyləri. Xeyr, mən eşitməmişəm qardaş. Bəs nə düşünürlər? Nə iddialar? Lap yalan da olsa gəzir ki, niyə birdən-birə bir söz atmaq bir ölüm işinə? Mən onun atasının çıxışına da qulaq astım, qıraqdan da fikir verdim. Əgər elə bir şey olsa Mahir ümumdə olmazdı. Belə düşünürsə nə demək istəyirəm? Yəni elə bir söhbət olmayıb burada. O uşaq. Yox, sizə görə niyə baş verdi bu? Niyə oldu bu hadisə? Mən həyatda ən çox peşmançılıq elədiyim o şeydi ki, mən həmin gecə ayaq idim, amma küçəyə çıxmadım. Həmişə çıxdım. Həmişə çıxdığım küçədə həmin gecə çıxmadım. Çox özümə də bağışlamıram, önünə kimi də bağışlamayacağam. Bəlkə mən çıxsaydım o uşaqlar hamısı mənim şagirdim olub. Hamısı mənim tələbələrim olub. Sən başqa söz deyir burada. Deyir ki, Musa uşaqlar bəlkə də mən görərlər, müəllim kimi bir qəbul edərdilər. Dağılışıb gedərdilər. Amma uşaq elə uşaq deyil. Mən də deyirəm ki, məsələn, sataşıqda gəlsin desin, mən sataşıqdır. O uşaq elə uşaq deyil. Qardaş, yaxın gəlin də bura. Haqdan gedir söhbət. Mən demirəm kimsə mənim tərəfimi saxlasın. Boşam. Əgər kətdə eşitmisənsə, mənim oğlum kiməsə sataşıqdır, bu ölüm işi buna görədir. Açın deyin də. Sataşmış olsa o çoxdan olardı bu hadisə. Həmin gün olmazdı. Necə bir oğlan idi Musa? Belə bu düzdür, mərfətli, qanacaqlı, özünə görə, öz yaşına görə bir oğlan olubdu da bu. Mən əmsiyəm. Mən biz onu biləm ki, Musa istiqanlığım belə mənim evimdə işıq keçib. Qardaşım o... Musa elə bir uşaqdır ki, təmiz, saf. Yalan yoxdur o adamda. Yalan danışmıyor heç vaxt. Mən oğlum küçə şağı, mən oğlum küçə şağı. Yalan danışmıyor. Bir de orada bir dənə, bir de üzüm, o şəhərə dediğimiz adam, hansı toyda, bax, əmlər gir, kasetləri gətirək, baxaq. Əmsidir, əmsi qızlarıdır, əmsi oğlu toydu. Dedi bir qonşular var onun toydu. Kasetləri gətir, hansı toyda şəhərlər içibsə, həmin toyda davası düşür, şəhərə döyülür. Ailəli de o. Ailəli de, uşağı var. Elə bir toy yoxdur kətdə, baxırınca 10 ildə, 8-9 ildə. Elə bir qohum toyu yoxdur, şəhərə toyda içib aləm qatmasın bir-birinə. Sürüb gət tülteyirdəki bəstab. Yəni şəhərə içdi, agresiv olur. Mən kimsə ünvanına böhtən atmıram ki. İndi həbs olunan Şəhriyar dediniz biraz əvvəl ki, deyib ki, məhkəmədə hər şeyi danışacağım. Atasının dediyini deyirəm. Aha. Yəni nəyi danışacağım deyir? Bilmirəm də mən orasını. Bax, dünən də... Yəni atası necə dedi, üzr istəyirəm. Atası necə dedi, yəni sizin də xeyrinizə olacaq bu açıqlama. Atası bilənləri, atası ilə, atasının əmisi Şəki məhkəməsində dedi, görürsən, tək oturmuşsan orada, sən tək getməmişdin ora. Olanları düzünü danış ilə. İşin azalsın. Düzünü danış, sənə kömək olsun. Mahir də sənə kömək edəcəkdir. Əgər düzünü danışsan, mən də demişəm, deyim düzünü danışsın. Düzünü danışsın. Onu niyə gətiriblər, nətər gətiriblər, nə məqsədə gətiriblər. Elə ora ifadə verən deyir ki, mən heç nə soruşmadım, mən yanında danışmadım. Bəy, maşına qoyub, mən qapıma niyə gətirdin, yaxşı olsun. Burada kamera yoxdur mu? Burada kamera yoxdur. Bir aşağıda kamera var idi, onu da... Onu da prokuror ortaya götürdü. Prokuror götürdülər, yerinə başqa kart verdilər. Onu götürürlər, yaddaşda saxlayırlar. Bəzən çox şahid olmuş ki, bizim bu cinayət hadisələrində elə içəridə olan adam özü də izləyir. Şəhriyara nə demək istəyərdin izləyirsə? Deyirəm, düzünü danışdın. Ancaq mən bilim ki, mənim oğlumu nəyə görə öldürüblər? Mənə bir müəmmalıdır. Yenə də müəmmalıdır. Və neçə nəfərlə gəlmişsiniz? 4 nəfərlə gəlibdir, yox, müəmmalı demirəm. 4 də mənim oğlumun başı ölümünə gəliblər. Hadisə olub saat 11-də məllim, aşağı kafedə, oranı göstərəcəm sizə. Saat 2-yə 20 dəqiqə qalmış, mənim oğlum burada vurulubdur. 2 saat 20 dəqiqə bunlar mənim kətdə oğulmaq tarıflar. Siz nə zaman xəbər tutdunuz? Mən xəbər tutmuşam, 2-yə zəng olun mənə 2-15 dəqiqə işləmiş. Amma ölüm hadisəsində mən çatmadım. Tahir mənə zəng eləyəndə ki, Orxan da gəlir, gedir Yazburqaya, mən 4 dəqiqəyə çatamadım bura. Evdən çıxmam bizim məsafə uzaqdır. Uca bildim ki, burada söhbət başqadır. Çıxdım ki, oradan bura gəlmək uzaq. Evdən də uzaqdır məsafə. Evdən də uzaqdır. Amma sizə məlumat verdilər ki, burada mübahisə var. Mübahisəni demədilər burada. Hə. Dedi, gəlirik, Orxan da gəlir, gedirik Qafizana, Razborkaya. Tahirin dediyi sözlərin ifadəsində də var. Tahirin neçə yaşı var? Tahir 87 təvəllüd olmalı, səhv eləmirəm sən. O sizə onu o formada açıq zəng eləyir, deyir, aranız yəni belə yaxşı olub əvvəl. Atası ilə ma böyük qardaşım deyirdi atası. Anası da qardaşım deyirdi, mən də bacı deyirdim ona. Tahir haradadır indi? Tahir təcridxanada Gəncədə. O məhkəmə ona gedir də, onu xulqanıqla ayırdı. Emil bəs? Emil bilmirəm haradadır, heç onu görməmişəm. Şəhriyar tuturub, o birinin adı nə idi? Kamildir. Kamil. Bir də Orxandır. Bu işin qılavarları bunlardır. Kamil deyir, şəhərdə köçüb, kirədə qalır. Orxan da az da arada bir kəndə gəlir, gedir. Bu hadisədən sonra gəlmirlər. Heç üzə gəlməmişəm. Bir prokuratorada üzə gəlmişəm, bir də məhkəmədə. Heç Kamili başa görməmişəm bu 7 ay ərzində. Mən bir dənə söz deyim də. Bax, burada bir real bizim orada şahid, bir
qismində işlərkən Umuddur. Umud da orada öz izahatında da bizə də gəldi söhbətə. İzahatı prokuratora verdi, amma o izahat dəyişdirilib. Bəli. Yəni 2 dəfə izahat verdi. Heç bir şahid qismində də çağırılmadı. İndi heç bir çağırılmadı. O ayıq başa, yəni sürücü kimi Məmmədin maşını sürübdü. Ayıq olub. Bir dənə orada ayıq başı olan odur. Şomugilin stolunda 2 dənə 750 olubdu. Pənah gir içibdi. Pənahım orada deyir ki, Şomu kimdir? Şəhriyar, üzr istəyirəm, Şəhriyar dedi. Bayramlı Şəhriyar. Pənah izahat da veribdi ki, bəs Musa güya işkili yıxlayığa gəl bura. Hansı ki özləri orada 2 dənə 750 stolda olub. Ondan da əvvəl pivə içiblər onlar. Ondan da əvvəl pivə. Təzədən bu 3 nəfər orada Anar, Şəhriyar, bir də Yox, Anar, Şəhriyar, Fəna. Üçü, 2 dənə 750 çiftlər. 4 nəfər olub onlar, səsaf deyirsə. Bir olsun orada bu yəni içkili olublar. Hə, üçü, yəni hələ əvvəllər içkili olub, üstə də bu 2 dənə 750 çiftlər. Müəllim, Məmməd ifadəsində göstərir də. Bir də Musa, Umud deyir ki, mən gəldim kəndin ortasına. Kəndin ortasında şeydir mənə dedi ki, Tahir. Dedi, Orxan gəlir, gedir baş dəzməyə Musanın. Tahir bu sözü orada deyib. Yəni çünki bu planlı şəkildə gəlib bu. Amma bu günləri bu yəni bu planlı şəkildə birdən-birə bu qədər onlara qarşı iddia qaldırma, Musaya qarşı, yəni bir kiçik söz atmadan belə qaynaqlanmır da. Hər halda bunun bir kökü var ki, bilmirsiniz. Məlim, onların ürəyində nə varsa bu 4 nəfərin mən bilmirəm. Gəlsin açıqlasın da, müəllim. Orxandır, Kamildir, Tahirdir, Şəhriyardır. Gəlsin desin ki, və yaxud da Emilin özüdür. Musa bizə qarşı bu hərəkəti eləyibdi. Biz də qəsdən bunu eləmişik. Yəni bunu düşünmüsünüz siz heç? Mən düşünmüşəm. Mən axı bir yenə bayaq dedim ki, mənim oğlum elə bir hərəkət eləyən oğlan da öldü. Mənim oğlum heç onların da tayıdı öldü. Mənim oğlumun 100-ə yaxın şeiri var, bir-birindən mənalı. Bəlkə də oğlunuz nəsə bilib elə Şəhriyardan? Ata yox, Şəhriyar naləsi mən kəsdim məsəl dedim. Şəhriyarda... Mizan bir dəqiqə də. O məndə yox. Oğlunuz məsə Şəhriyarın hansı sirrini bilirmiş? Xeyr. Şəhriyarla elə yoldaşlıq olmuyor mənə oğlum ki, onun sirrini bilə. Və yaxud da ki, Şəhriyar naləsində elə bir problemi yox ki, mənim oğlum ona nəsə deyə burada qızıq yanına. Yox, həyatı boyu ola bilməz. Biz də deyirik də söz ki, sən ailənə sataşıbsa, Orxan sənin ailənə sataşıbsa, ya Kamil sənin ailənə, Şəhriyar sənin ailənə, Tahir ailənə sataşıbsa, deyək ki, qanı halaldı, öldümsən, yaxşı eləmsən. Biz də həmin söz deyirik. Mən burada bu ifadəni deyirəm. Yəni gətir bir sübut qoy ortaya. Bəli. Böylənə rəhmət, bəli. Deyirəm, bax budur. Gətir ortaya ki, sən qapını döyübdü, ailənə sataşıbsa, Şəhriyar, bəli, buna deyir, mənlə təhbədək, qabaq qaçın olan bacısı belə bil olsun, o deyir, bacısı da belə bil olsun, arvadı da belə bil olsun. Musa da buna cavab qaytarıb. Bunun üstündə o söhbət, başqa iş yoxdur ortada. Əgər Şəhriyar, mən burada da deyirəm. Yəni, içkili formada düşünürsünüz ki, bir atmaca atıblar, əslində bu ciddi bir məsələ olmayıb, sonra söhüş olduğuna görə... Söhüş olduğuna görə, mən onu söhüş götürəndə öldü. O da cavab qaytarıb. Onun dalında gəlb Şəhriyar ilə yığılıb ki, yəni Şəhriyar söyə bilər, Musa buna cavab qaytaramaz. Burada başqa söhbət yoxdur ikinci. Məllim, orada... Bu dəqiqə, Tahirin ikisi bir bu adam deyir, mən kırmalam, əmsi oğludan deyirəm ki, Orxan kim daha ora gəlib ki, istədik ki, mənim qapıma basdıqda nəyə gəlib? Deyir, sən vermişsən ki, Orxan söz söhbətə mən də biləm, Orxan söz söhbətə baxdı, amma bunda onun günahı yox deyik. Laf belə, Şəhriyar nəyinsə bir müzakirəsi üçün bu əraziyə gəlirsə, tək gələ bilər də. Məllim, belə mən deyirəm onu da, mən bax, sadə dillə, kəçi dillə deyim. Şəhriyar evdən çıxıb, mənim oğlumu gəlib burada tək ikisi qabaq-qabaq oldu ki, mənə şikayət olmazdı. Yenə təşkil olmazdı. Yenə olmazdı. Yox, tək gəlmiş olsaydı şikayətçi də öldüm. Üzr istəyirəm. Bəs o Şəhriyarda da Musa cavab qaytarıb da, indi kişinin dediyi kimi qaytarıb. O gələnlər Şəhriyara qohumdurmu? Arvadına, ya özünə, ya anasına, amma səmimiz. Yox, onların heç bir qohumluğu yoxdur. Dəqiq. Ya xanımına qohum olsun? Yox, var. Bir Anarın qohumudur, Anarın anasının əmisi qızıdır. Yaxşı, Anar gəlir də onunla bərabər, düzdür? Anar yox, Anar ondan gəlməyibdir. Anar qıraqdan gəlməyibdir. Anardan şikayətçi deyil. Yox, Anardan şikayətçi deyil. Aydın deyil, mənə şikayətçi olduğumu lazım idi. Anardan şikayətçi deyil. Anarın bir dənə zəng söhbəti var ki, həmin gün mənim oğlumu kafaya Anar çağırıbdı. Mən də bu cümləni deyirəm. Şəhriyar, Orxan, Kamil deyil, biz ailəvi dostuq. Ailəvi dostuq bunlar. Bəli, bu məsələnə başlayan yerli gəlmə söhbəti var burada əsas. Biz gəlmək bu kəndə, onlar yerlidirlər. Burada da o söhbət salanlar da, elə bu Teymur Orxangillərin kökündə var, əmsi adıdır. Əmsi oğlu elçində yerli gəlmə söhbəti çox eləyən, elsəvərdən çox eləyən elə ki, bizdən əvvəl burada Kəlbəzərli var onlar da, Aydın kişinin uşaqları, Turaf kişinin oğlu. Onun nəvəsini Orxan döymüş kətdə, az yaş uşağı şikayət olunmuşdu. Bəli, götlər yayınlılar, çıxı da gəlirlər. Aydın. Onun dalından da 50 nəfər Elisəvər kətdən, öz simsarından. Yığılıq getmişdir ki, biz onunla şikayətə gəlmişik. Az yaşlı uşaq, bunların hamısını qırılmış maşından, öldürülmüş.
Yani az yaşlı neçə yaşı var imiş ki? 11-də oxuyurdu. 11-də. 11-də oxuyan uşaq, bəli. 11-də oxuyan uşaq. Hə. Bu az yaşlı uşaq maşında bunu kəndi qırırmış. Hadisə nə zaman olub? Aprel ayının 7-ci günü. Aprel ayının 7-ci gecə saat 2-yə 20 dəqiqə qalmış. 8-də, 44-də. 44. Nə oldu? 44-də. 44-də də yəni mənə gələn zəngə görə deyirəm. Allah rəhmət eləsin. Orxandır. Əsas şahidçi olduğu adamlardan biri Orxandır. Orxandır kamildir. Tahirdəki xuliqanlıq maddəsi ilə prokuror nətər onu ayırır Şəhriyarın böyründən. 2 dəqiqənin içində burada yenə deyirəm. Gəlib biri yumruq vurur. Oğlumun çənə sümüyü qırılır kütalətlə. Biri bıçağı vurur. Öldürürlər 4 nəfərin içində. Hörmətli tamaşaçılarımız, yanımızda Tahirin qardaşı Rəşid. Buradadır. Tahir də ki, həbs olunanlar sırasındadır. 8 ayda həbs olunub. Amma ona başqa maddə açılıb da, yəni o xuliqanlıqla bağlı. Necə olub hadisə Rəşid? Vallahi müəllim, mən gecə yatmışdım evdə. Tahir zəng elədi ağlaya-ağlaya ki, bəs Musanı öldürdülər. Telefonda mən də danışdım ki, ay Tahir, nə olub, nə məsələdir? Danışdı ki, bəs qaqa, evə gəlirdik. Kafedə söz söhbət oldu. Musa Nə söz söhbət? Şəhriyarla aralarında nəsə, kim nəsə, nəsə mübahisələri olubdur, mən orada olmamışam. Nə deyirlər də, bax, niyə olub mübahisə, onu deyək. Mübahisə, siftədən bunların işçili olublar hamısı. Simən qardaşım işçili olubdur, hamısı işçili olubdurlar. Dəfələrlə Mahir əmi zəng eləyib, Tahiri Bakıdan gətizdiribdi, Musanın işlərini həll eləməkdən ötəri. Qumar borcu var, döyürlərmiş, hətta oğurluqdan belə zəng eləyirdi, qardaşım gəlirdi bu məsələsini, bir böyük qardaş kimi. Düşürdü bu məsələlərini həll eləyirdi. Oğurluğu Musa eləyib? Bəli, oğurluğu Musa eləyibdi. Bir ilmi, iki ilmi bundan qabaq, camadın ev tikdirdiyi yerdə Dəmir Rənizadını oğurlayıb apar metalloma satmışdılar. Borcu olub da yəqin. Borcu da olub. Qumar oynayırdı da bu insan. İçirdi, gəzirdi səhərdən axşama kimi. İçəndə də ki, hamıya sataşırdı bu insan. Kəndin avtobusunda dəfələrlə kəndin balaca cavan qızlarına sataşırdı. İşçili insan, yəni bu insan işçili olanda problem axtarırdı. Həmən günü də gəlib kafeyə, evlərində xalasının adı gün olub ki, nəsə bir yığıncaq olub evlərində. Gəliblər içkili əmsi oğlu ilə, Fəqanla bir yerdə kafeyə. Kafedə də orada həmən bu Şəhriyarla, Şəhriyarın qardaşını bir ilmi, iki ilmi bundan qabaq Musab saxlamışdı. İndi həbs olunan adam ki var, öldürən adam da Şəhriyar. Onun qardaşını Musa 2 il əvvəl bıçaqlayıb. 2 il, bir il nə qədərsə bundan qabaq. Niyə eləmişdi bunu? Qumar söhbətinə qumar görə. Söhbət. Bəli, bu şəhərdə qələbə çayçısında qumar oynayıblar. Nəsə aralarında 5 madın, 3 madın üstündə, yəni işçili vəziyyətdə durub bir-birinin bıçaq vurmaq, yəni belə bir şeylər olur. Musa vurub da əsas bıçağı. Harasına vurmuşdu bilmirsiniz? Valla bilmirəm harasına vurub, mən həmən vaxt. Xəstəxanada yatmamışdı? Xəstəxanada örtbastır elədilər də belə. Həmən bu söhbətlər, yəni bundan qaynaqlanan bir şeydir, mən belə başa düşürəm. Çünki rəhmətlik həmişə otururdu, dururdu, deyirdi ki, Zahirlə rastlaşanda, öldürənin qardaşı ilə rastlaşanda, deyirdi sizin nəslinizdə kişi yoxdur. Mənim qardaşım ora Mahir çağırıbdı. Mahir çağırıbdı, qardaşım gəlib ki, bu məsələni sakitləşdirin. Mahir deyir, xəbərim yox idi, qəfil çıxdım. Yalan deyir. Mənim qardaşım telefonla zəng eləyib Mahirə deyib ki, Musanı buraxma çölə. Musanı çölə buraxma, ağzından nalayiq ifadə buraxıbdı. Məsafə çox olubdu. Kəndin kafesindən qardaşım zəng eləyibdi ki, bax Musanı göndərdi evə, nalayiq arvadına, qızına, az yaşlı uşaqları var o öldürənin. Söyüş söyübdü. Bu da işçili, indi kim götürər o söyüşü? Durub, qardaşım göndəribdi Musanı evə, Fəqanla ikisinin bir yerdə. Mahrəmiyyədə zəng eləyib deyib ki, Musanı evdən çölə buraxma. Ağzından nalayiq ifadələr buraxıbdı, bunu buraxma çölə. Mahrəmi də qardaşıma deyib ki, Tahir, dur gəl bizə, söhbət eləyək, görək bu nə məsələdir. Həmən vaxtı Şəhriyar mənim qardaşımın yanında olubdu. Bilmirəm, hansı maşından gediblər, mən orada olmamışam, yalan danışa bilmərəm. Şəhriyarı gətiriblər, yolda düşürdüblər, qardaşım ora gedirmiş. Yolda Şəhriyar, o birisi dost tanışına rastlaşıbdır, Orxanla rastlaşıb, bilmirəm kimlə rastlaşıb. Oturub onun maşında, qalxıb ora. Yəni, Tahir gedirmiş söhbət eləməyə, Mahir əmi çağırıbmış bunu. Orada da yenə düşüb düşən kimi cumub Şəhriyarın üstünə söhüş söhüb yenə, Şəhriyar da çıxarıb bıçağı vurub orada. Bu söhbət belə olur. Söyüşdə olur. Bəli, söyüş olub ortada. Çünki siftədən söyüş söyüb. Bəs deyə birinci yumruqla vurub kimsə onu? Mənim qardaşım yumruqla vurmayıb onu. Mənim qardaşım onu balaca qardaş kimi istəyib. Şillə ilə vurub onu ki, söyüş söymə. Ayıbdır. Şəhriyarı da şillə ilə vurub. Musanı da şillə ilə vurubdu. Bilmirəm, Fəqanı da deyəsən şillə ilə vurubdu ki, ayıb da bir kəndin içində utanmırsınız. Siz camaadın qapısı var. O yəqin ki, hadisə yerində oldunuz da siz. Hər tərəf qapıdır. Bəli, bəli. Hər tərəfin ailəsi var. O, olmaz. Yəni bunlar da ki, yəni belə olubdu bu. Amma yalandan ay nə bilim Musanın kütalətlə vurdu, nə bilim nə ilə vurdu. Mən amma sizdən bir xahişim var.
sizden artık derecede xahiş edirəm. Məhkəmədə bunlar ekspertizanın rəyini gətiriblər ki, Musa içkili olmayıbdır. Musa orada 3 dənə, 4 dənə stolda içib. Məmmədçilin stolunda içib. Pənahçilin yanında gəlib içib. Sizdən artıq dərəcədə xahiş edirəm. Musanın çənəsinin qırıq olmağına mənim böyük şübhəm var. Çünki burada ekspertizanın rəyini bunlar bilmirəm. Pulla mı alıbdı, nə ilə mi alıbdı? Mənim qardaşım günahsız yerə yatır içəridə bugünkü gündə. Hə, deyirlər ki, vuran sənin qardaşın oldu da, Tahir. Qardaşım çənəsi qırıldığına görə 127, 203, 221-1 maddələri ilə cinayət işi açılıb, bəli. Sağlamlığa az ağır xəsarət yetirməklə. Bir də 221-1 xuliqanlıqla. Amma bu insanın əgər bugünkü gündə məhkəməyə işçili olmadığı haqqında sənəddə ekspertizanın rəyi təqdim olunursa, deməli burada bunun çənəsinin qırılmağı da yalandır. Bax, mənim evdə anam xəstədir. 2 dənə az yaşlı evladı var mənim qardaşımın. Yəni bizim evdə 8 aydır bilmirik nə edəyək. Yəni yuxu yoxdur bizə. Süt alətlə vurma söhbəti. Xeyr. Tapılıb o küt alə. Xeyr, yoxdur elə bir şey. Elə bir şey yoxdur. Yalan söhbət. Mənim qardaşımı Mahir əminin çağırışı ilə gedib ora. Tahir, dur gəl bizə bu məsələ görək. Nə məsələdir? Bəs atanız görüşüb mü Mahir bəylə? Valla atam dəfələrlə görüşmək istədi. Mahir əmi belə şəhərdə rastlaşdılar ki, hətta mənim maşınımdan düşdü, atam yanına getməsinə üzünü çöndərdi, sıxdı getdi. Yasa getdik. Yasda məni qovdular. Atamla yasa getdik dəfin günü. Mən qardaşımın dalı ilə getməmişəm. Həmən günü mən yas yerinə getmişəm. Qapıdan qovdu Məzahir məni, əmisi. Nalayiq ifadələrlə, hət məhkəmənin qabağında verdiyin o dediyin nalayiq ifadələrlə bütün məhkəmənin cəmaatı, Yevlağın cəmaatı şahiddir buna. Yəni axmaq söyüşlərlə. Söyüş üstündə öldürdülər də bu uşağı. Yəni əlavə söyüş söymək bu artıq şeydir. Üstündən bir neçə gün keçdi, Xaldanda marketdə rastlaşdım axşama tərəf idi. Dedim bə ayıf ölüb, bəs niyə söyüş söyürsən sən mənə? Deyirsən qardaşına deyib dalı ilə gedib gəlirsən. Mən varım, yoxum, bir qardaşım var. Mən getməyim, kim getsin mənim qardaşımın dalına? Hazırda bazardayıq, qiymətlərlə maraqlanmışıq, ən qəribə gələn qiymət narın qiyməti oldu. Narın qiyməti 1 manat 15 manat arası dəyişir. Hazırda yuxarıda göstərdiyimiz narların qiyməti 15 manata qədər çatır. Maraqlıdır, xaricdən gələn bananın kilosu 2 manat 50 qəpik, yerli narın kilosu bəzən 15 manat. Görəsən bu fərqin yaranma səbəbi nədir? Niyə yerli mal xaricdən gələn maldan bu qədər kəskin sürətdə fərqlənir? Alıcı qüvvəsi yoxdur. Heç nə almırlar, ümumiyyətlə? Yox da görmürsən, bombul boşdur. Siz ən çox satılan nədir siz satarsınız? Xiyar pomidor. Elə belə də bazar yoxdur. 2 manata. Xiyarda elə keçən ildə 2 manat idi, xiyarda 1.50-yə. Qiymətlər münasibdir, amma alıcı yoxdur. Sitrusa meyilli çoxdur, imtası o da yoxdur. Ki, hər qiymətə nar var. 1 manatdan tutmuş 5 manata qədər nar var. Bu arada 6 var, 7 var, 5 var, 3 var, 1.50 var, 70 var. Heç fərqi yoxdur. Xırda iri, hamısı eyni datdadır. O kimsə deyir ki, iri olsun, kimsə süfrəsində daha gözəl görünmək istəyir, onları alır. Üzümlər indi sezonu qutarıb deyə çox bahadır. Alıcı yoxdur. Aptabın qiyməti 5 manatdan tutmuş 6 manata qədərdir. Baldın qiyməti 15 manatdır. 15 manat dostumdur. Qoz fındıq da 7-8 manat arası. Deyirlər, bahadır, ancaq ki, bu bahaçılığa baxdığında hər şey bahalaşıbdır. Amma rayonlarda malların qıtlığı yaşanır. Dolu düşüb, biz 14-də gəlir. 1 manat çörək pulu qoymalıyıq. Qıtlıqdır, qıtlıqdır, mal yoxdur. Keçən ili malın qiyməti, albuxaranın qiyməti 5 manat idisə, bugün hal-hazırda onun qiyməti 12 manatdır, 10 manatdır. Bəli, çünki yoxdur. Ehtiyacı olan alır, heç qiyməti onlar üçün nə deyil, problem deyil. Kət məhsulları da hamısı beyləqəndən gəlir. Şor da gedir, süzmə də gedir, pendir də gedir. Ən çox gedən mallar da bunlardır. Camış qatıqdır, yumurtadır, gedir. Demək olar, amma bahaçılıqdır. Nələrin qiyməti bahadır? Belə hər şey. Nə ilə maraqlandınız? Belə hamısı ilə, bütün meyvələr. Məsələn, axırıncı maraqlandığınız meyvəsidir? Məsələn, göyərti aldıq, göyərti bahadır. Neçə yedirlər sizə? 3 dənəsi 1 manat. Nar var 1 manata, nar var 6-7 manata. Hər qiymətə nar var. Razmerində fərq olur, içində fərq olur. Yaxşısı var, turşu var, şirini var, sortları var da. Nar var 10 manata. Göyçayların rasiyada aparırlar, ona görə qiymət qalxır. Qıtdır ona görə. Banan çoxdur, bol nə qədər lazımdır gəlir, amma nar belə deyək də çatmır. Az olduğuna görə qiymət bahadır. Yox, qiymətlər əlbəttə artım var. Özü
əməlli başlı artımdır. Toyuqdan tutmuş, ətdən tutmuş, quzu əti 22-23 manat olubdur. Toyuğun elə qiymət normaldır, 6-7 manat civarındadır, tez pişən balaca, ya 600 gramlıq, 700 gramlıq gelərdir. Ətin qiymətli, yəni alırıq da, məcbur qalıb alırıq, amma bahadır, əlbəttə ki bahadır. Quzu çox qalxıb, 22-23 manatda qalxıb, yəni ucuz sayılmırdı. Hamıya təsir edir, hər bir təbəqəyə təsir edir qiymətdən artımı. Göyərtini aldım, 6-sını 1 manat aldım, o qız məni tanıyır. Bir də ki, ablipix aldım, bunu babat qiymətə verdi, amma başqa şeylərə. Əzgil istədim, gördüm, çox bahadır. Köylərin qiyməti münasib olsa da, indiki soyuq bir qış vaxtında qiymət biraz qabaqına baxanda nisbətən biraz qalxıbdır, amma getdikcə standart vəziyyətdə qiymətləndirir. Turpun qiyməti olur, məsələn, 8 qəpik, 7 qəpik belə qiymətlərini almaq olur. Hansı qiymətdən desək, o qiymətdən də götürürlər. Bir dənə o yan bu yan, yəni şikayət zəl yoxdur. Qiymətlər aşağı düşübdür. Əlbəttə alıcı olmayanda məsələn biz mallarını bu gün satdıqsa sabah necə olsa mal düşməlidir qiymətdə aşağı. Buna görə mal bir gün qalır keyfiyyətidir. Necə olursa olsun biz üstündə bir mal pul qoyuruq. Rayondan bura bir mal üstündə qoyuruq. Olmasa olmaz. Çörəyimiz ondan çıxır. Quzular 10 manatdır. İçilərdə qabları 250 qramdır 10 manatdır. Ona görə 3 günü 700 qramdan bir kilo ləpə çıxır. Həmin ləpəni vururuq qaba elə 10 manata veririk. Şabaldı 14-15-ə verir. Qəbələ şabaldıdır. Yox, bu kuba görə belədir. Millət gəlib gedirdi. İndi kuba görə millət heç kim gəlmir. Ha, inşallah yaxşı olacaq. Ondan əvvəl bol idi müştəri. Müştəri yaxşıdır. Gəlib gələn vardı. Həm də biraz da yolda parklar cəymir çox elər şuvirlər alıcılar. Ona görə millət qorxur gəlmir. Yəni cəyməni götürsələr burada la bizimki əla olacaq. Çörək yerimiz buradır. Başqa yerimiz yoxdur. Hardan gəlmisiniz? Tacikistandan gəldik. Qiymətlərlə tanış olmusunuz bizim? Tanış olduq. Baxdıq buraya. Bizim bazarlarda qiymətlər bahadır, sizin bazarda? Burada biraz bahadır. Burada bəncə. Amma bəzi şeylər vardı ki, srednyə baxa biliriz. Buzbarınlara baxdıq, xiyarlara baxdıq burada. Hər vaxtınız xeyr olsun. Xəbər adamı görüşünüzə gəldi. 076-53-48-69 ixtiyarınızdadır. Bugün daha çox biz şərait yaradaq. İnşallah ki, sujetlərə şərh etdiklərim də olacaq. Çaparaq baxacağımız bölümlər də olacaq, hissələr də olacaq. Ona görə gözünüz bizdə olsun. Danışıb göstərəcəyimiz məqamlar var. Ölkənin tək və yeganə layihəsidir. Xəbər adamı sizlərin ixtiyarınızdadır. Problemlərlə bağlı əməkdaşlarımızın da lentə aldığı məqamlar var. Təqdim olunacaq. Bütün bölgələrə yollanacaq. Bugün və sabah bütün bölgələrdə olacaq demək olar. Amma gəlin, problemlərə keçməmişdən əvvəl istəyirəm bir sujetlə başlayaq. Rəsul Əmraslanovun Şəmkir rayonu Seyfəli kəndindən görüntüləri var. Bizim üçün bir şeir göndərib. Bu şeir isə Şuşaya həsr olunub Zəfər günündə. Bir neçə gündən sonra təqdim edə bilirik. Görün, görüntülər nə qədər çoxdur. Amma təşəkkür edirik Axsaqqala. O ürəklə çəkib göndərib. Biz də göstərək və başlayaq. Şuşanın alınması ilə də ermənilərin bizim torpağımızda qərar tutmasının sonu olmuşdur. Buna görə də biz Ali Başkomandana, İgid xalqımıza, qəhrəman xalqımıza təşəkkür edirik. Bu qüruru yaşayırıq. Bizə ulu keçmişdən yadigar qalan gözəl bir şəhərimizin azad olunmasını qeyd edəcəyik. Bu münasibətlə mən bir şeir yazmışam, istəyirəm onu səsləndirəm. Dağların başında üzük qaşıdır, buludlara dəyir başı Şuşanın.
Her taraf sıldırım, sert kayalıktır. Kızıldır torpağı, taşı Şuşan. Bir cennet bağıdır Şuşa yaylağı. Dertlere dermandı İsa burağı. Yaylı her yere sesi, sorağı, ne bilir qədrini naşı Şuşanı. Ordunun başında gördü girhamı, onun çağrışıyla birleşti hamı. Qovduk Şuşamızdan mənfur düşmanı. Dostum, hələ çoxdur işi Şuşanın. Yalçın qayaları açdı ordumuz, şəfəq sağlısı saçdı bayrağımız, gerbimiz. Düşmənlərdən azad oldu yurdumuz, bahara çevrildi qışı Şuşan. Mənfur düşmənləri gəl yaxşı tanın, ananın önündə boğur balanı. Şuşa gözləri ilə görüb bu anı, gəlmir ermənindən xoşu Şuşanın. Şuşa batlaşır, Şuşa dirçəlir, xanəminin səsi göyə yüksəlir. Rəsul Seyfəli də ilhama gəlir. Çəməndi, çiçəkdi, döşü Şuşan. Sağ ol. Sən də sağ ol, Rəsul dayı. Gözəl bir görüntülər idi. Dediyimiz kimi bu görüntülərlə başlayıb. Bütün bölgələrə gedəcəyim ki, görüntülər çoxdur. İstəyirik ki, bu gün hər birinlə bağlı danışaq və göstərək. Mingəçevir Borçalı Yaşayış Massivi adlanan bir ərazi var. Belə deyir tamaşaçımız Cabbarov İbrahim bəy. Su problemidir. Əslində burada nə baş verir? Deyir, su partlayıb. Dəfələrlə müraciət eləmiş idi, lakin gəlib baxan yoxdur. Hətta mənim bağıma belə bu içməli su ziyan vurub. Çox maraqlıdır ki, belə hallar var. Biz Bakıda su ilə bağlı problemlər yaşayırıq. Üstə gəl, ötən gün mən də dedim, Biləcər sakinləri diqqətli olsun. Böyük bir Biləcəri faciə ilə üzrədir. Mən sosial şəbəkəmdə də birazdan bu barədə yenə də paylaşım edəcəm. Mən dediyim də oldu. Ötən gün daha bir görüntü mənə göstərdilər. Evin bir hissəsi o böyük bir su kanalının axınına düşdü. Yəni, bir faciə ilə üzrədir Biləcərinin. Bir nöqtəsi, bir hissəsi, kiminki evləri, yenə də hər gün deyəcəm bunu, bu kanalizasiya xətti var, 1500-lük adlanan bir kanalizasiya xətti də var, 1000-lik də var, yəni müəyyən yerlərdə dəyişir. Bu xətti üzərində xeyli sayda evlər tikilib, nə 10, nə 20, 1000-dən çox ev tikilib və bu evlər böyük təhlükə ilə üz-üzə deyil. Xahiş edirəm, bir müddət hətta mən səslənirəm ki, həmin evlərdə qalmayın, böyük faciə ilə üz-üzəyik. Çox təəssüf ki, rəsmi qurumlar biz məlumat verdik uçqunun birinin baş vermə anında. Birazdan o görüntüləri təqdim edəcəm və ümumiyyətlə yenə də danışacam ki, tək Biləcərdən getmir söhbət. O üzü xırdalandan bildiyim qədər o hətta pivə zavod adlanan ərazi var orada. Oradan gələn hissədə də evlər var. Yəni, diqqətli olsunlar. Böyük bir təhlükə ilə üz-üzədirlər sözün həqiqi mənasında. Amma bu məsələ isə Mingəçevirdə baş verir. İçməli su, bizim suya ehtiyacımız var. İri şəhərlərin su təchizatı idarəsi çaxlar düzəltdi. Bir damcı suyun qədrini bilin, dedi. Bəs bölgədəki bu məmurlara adiyyatı yoxdurmu onun? Təbii ki, var. Söhbət su idarəsinin bu məsələyə göz yuman məmurlarından gedir. Ya məsələ həllini tapmalıdır, ya da tapmalıdır. İki versiya var. Belə deyim, baxaq görüntülərə. Salam, Amil Xəlil müəllim. Sizi Mingəçevirdən Borçalı Yaşayış Massivindən narahat edirəm. Bu qəsəbəyə gələn içməli su liniyası 400-lük turbadır, partlayıb, ətrafı su basır. Buyurun, baxın, mən məhləmə girə bilmirəm. Məhləyə keçib, ağaçlar məhv olur. Bundan da əlavə yüksək gərginlikli cəryan, 10 min voltluq xəttdir, keçir buradan. Bunda təhlükə ola bilər. Bu qaçılmazdır, hər halda. Buradan da bir 5 metr yuxarı cəmaatın işlədiyi yoldur. Əgər vaxtında buna əncam qılmasalar, yol da basıb töksək kanala. Xahiş edirəm, köməkli edəsiniz. Müraciət eləmədiyim yer qalmayıb. Xahiş edirəm sizdən. Və o, mən sizə bir söz deyəcəm, kim götürür sözü özünə götürsün, qurumlardan gedir təbii ki söhbət. Bax, o görüntülər var, o su axını ki var, onların hərəsi bir sayğacıdan hesablanır da. İnanın ki, o suyu məsələsini
ərazidə olan sakinlərdən çıxırlar onun ödənişini. Sabah digər qurum gələndə ki, sən bu qədər su gəlib sənin rayonuna, qəsəbənə nə baş verir? Onlar təmir etməyin, mən ümumi olaraq deyirəm, təmir etmək əvəzinə sakinlərdən əlavə pullar və yaxud da cərmələrə əl atanlar da var. Bu tək su ilə bağlı deyil, ha. Qazla da bağlı ola bilər, mən ola bilər deyirəm. Ola bilər ki, əlavə xəttdən istifadə edən işıqla da bağlı ola bilər, istilik sistemi ilə də bağlı ola bilər. Yəni, bu hər şəyə aidiyyət var. Biz dəfələrlə şahid olmuşuq ki, vətəndaş zəng edib ki, heç nədən gəlib mənim, mənə deyirlər, sənin 200 manat su cərmən var, nə bilim, 100 manat suya borcun var, axı mən vaxtında ödəmişəm. Bunlar nədir? Bunlar borclu, rəsmi, yerli qurumun vətəndaşdan çıxdığı bir dırnaqarası qisas deyək buna. Amma bu hallar həllini tapsa, bax, dünən biz bir görüntülər təqdim elədik, unutdum bölgə olaraq. Biz rəsmi quruma məlumat verdik ki, yaşlı qadın deyil, mənə adiyyatı yoxdur. Lalə xanımla soruşum, hansı bölgədən gelirdi söhbət? Biz hətta Ceyhun müəllimə məlumat verdik. İmişli, bəli, İmişlidən idi. Məlumat verdik ki, yəni bu sayğaca gələn hissəyə, sayğacdan sonraya adiyyatı yoxdur. Sayğaca kimi olan bordu axırda boş yerə. Vətəndaş da tək qadındır, tənha qadındır. Deyir ki, mənim imkanım yoxdur da, mən gedim onu gətirim, düzəldim və s. Görün, imkan varsa heyifdir də, yazıqdır bu millət, su tapa bilməyəcək sonra. Qaldıq belə, o qədər bizə məlumatlar saydılar. Ümumiyyətlə, mən bir gün Azər su keçmiş adı, indi də dediyimiz kimi iri şəhərlərin su təcrüatı idarəsinə şəxsən məktub ünvanlayacağım ki, bəzi məsələlər var. Mən yenə də açıq deyirəm, inciməsin Ceyhun müəllim də məndən, hörmətlə yanaşıram, o da bizə hörmətlə yanaşır. Amma biz təklif edirik bütün qurumlara ki, əl-ələ verək, lazım deyil, siz bizə zəng edin, biz sizə zəng edək. Məlumat veririk telefondan və siz adam bir maraqlanın. Və indi bu məsələ, Mingəçevir məsələsi. O qədər sonra əbəs yerə axıb. Bakıda da var belə bir ərazi, bu elə Space televiziyasının yuxarı hissələrində biz keçən il çəkmişdik. Mən ora rəsmi qurumun nümayəndələrini gətirdim. Həqiqətən də pisimizə gəldi ki, biz Bakıda su qırtlığından danışırıq, amma əbəs yerə o qədər su 15 ildə axır. Dedilər ki, bu suyu borusu lap aşağıdan gedir, bunun üçün gələk buradakı bir ev var, yarı tikili də belə deyə, o sökülməlidir. Adam da dedi, lap sökün, amma heyif taxı bu su, o cür də qaldı. Sonra da su qırtlığından danışacaq. Onda mən, baxın, adamlar var, o sujetlərdən təsirlənir, adamlar da var, təsirlənməyəcək və yaxud da bizə baxanda deyəcək deyə, amil göstərirdi də, su əbəs yerə axırdı, nə oldu o məsələ, belə hallar da var. Və Mingəçevir borçalı yaşayış masivi adlanan bir ərazi idi. İndi gəlin, qısa aramız olacaq, çünki biz qısa aradan sonra qayıdaq sujetlərə keçid alacaq. Çaparaq dediyim kimi, bugün sabahda bölməmiz var, buraxılış var elə verilişdə. Şərhə vaxtım olmayacaq, amma onları da təqdim edəcəm. İnanırıq ki, rəsmi qurumlar diqqətlə izləyəcəklər. Çox qısa aramız var, qayıdırıq. Xəbər adamı Xəbər Şousunun bir üzvü sizsiniz. Sizi narahat edən problemləri çəkin, bizə göndərin. Hətta canlı-canlı bizə qoşulun. Teleməkanda yeganə olaraq vətəndaş jurnalistikasını yayımlayan proqram Qaynar Xət 070-653-48-69 WhatsApp və Telegram üzərindən bizə yazın. Xəbər adamı Xəbər Şousu reklamlardan sonra davam edəcək. Kanalı dəyişməyin. Xəbər adamı Xəbər Şousu davam edir. 070-653-48-69 da ixtiyarınızdadır. Müraciətlərinizi göndərirsiniz bizlərə. Deməli, indi yollanırıq Muradov Vüqar Niyazıoğlunun İmişli rayonu Sərxanlı kəndindən görüntülərinə. Hətta bir etirazını deyir ki, mən bir həftədə göndərmişəm bu görüntüləri. Yenə də deyir, növbələrimiz var. Və bu Şəhid küçə kəndidir. Üstə gəl. Deyir ki, əslində, hardasa haqlıdır, tam olaraq yox, belə deyim. Ən böyük kəndlər siyasındadır, bəli, bu kənddə. 11 mindən çox əhalisi var. Deyəl ki, kəndin sadəcə bir neçə yeri asfalt örtüyü ilə örtülüb, qalan yerlərində isə dizə kimi palçıq var. Neçə dəfə deyə müraciət eləmişik və s. baxan yoxdur. Ümumiyyətlə, belə kəndlərin onsuz da tullantı pulları və s. vergisi, torpaq vergisi, o, bu, hər biri hesablanır və ona görə də vətəndaşların kəndlərdə rahat asfalt örtüyü ilə təmin olunması vacib məqamlardan biridir. İmişliyə yollanırıq.
Hə, salam, Amil Xəlil. Səni verilişi mən bir dəfə çəkib atmışdım buranı. İmişdir ayonu Sarxanlı kəndinin yolu. İnanırsan, yollarımız pis gündədir. Bax, indi çəkə-çəkə özü gedirəm, bax. Şəhidimizin plakatının yanından yolu asfalt eləyiblər məhləsinin ki, ancaq darşı gedirsən yol, keçiləsiz, bax. Başda 11 min ağrısı olan kənddir. Azərbaycan özürə bəlkə də ikinci, birinci yerdə olan kənddir. Bir dənə sizdən xahiş edirik, ona bir tədbir görəsiniz. Baxasınız yeri quruma, müştür ayonuna. Vabşa bu yola baxan yoxdur. Baba, mən buradan işə gedirəm, gedə bilmirəm, bax. Yol tapıram ki, gedəm. Üzü irəllədikcə də yollar, bax, belə pis gündədir. Baba, gedə bilmirəm, baba, yola bax. Heç kim də baxmır. Nə bələdiyə baxır, nə bir şeylər. Heç kim, qardaş. Bana bir dənə... Bax, qardaş, bu yolun elə bilsən ki, gəlib çıxıram, baba, gəldiyim yoldur bu. Düz, həmən yoldur. Gəlib çıxıram, bax, baba, buraya kimi asfaltdır. Buradan belə asfalt deyil. Baxın, qardaş. Baba, baba. Baba, baba. Bu da məktəbimizdir, baba, baba. Uşaq gəlir, 30 metri asfaltla gedir. 3 kilometri palçıqla gəlir. Baxın da, baxın. Çox böyük bir haqsızlıq var Müştür ayonu Sarxanlı kəndində. Böyük bir haqsızlıq var, ha. Ən böyük kətdir Azərbaycanın. Onun haqqında bir tədbiri görsünlər də. Siz çıxlandırın, onlar da görsün. Sizdən xayiş. Bax, bəyəqi çəkdiyim yolun, amin xəlil, bax, çəkdiyim yolun qabağıdır, bax. Şəhidin plakatının. 2 dənə şəhidimiz var burdan. Baba, keçələti yeri yoxdur, bax. Bu yol düz başa kimi belədir. İnanırsınız, bax. Baba, yollar nə gündədir. Maşın keçə bilər, ha, bax. Maşınla keçib gitmək olmur. Bax, üzüb qabağa gedirəm. Yollar, bax, onlar belə pis gündə. Xahiş edirəm, bu yol haqqında bir tədbir görəsiniz. Həqiqətən də belə bir kəndin, belə böyük bir kəndin bu vəziyyətdə olması ürək açan deyil. İmişlidə düzdür, anlayırıq, inkişaf eləyən rayonlar siyasındadır, sırasındadır daha doğrusu. Lakin bu görüntülər heç də ürək açıcı deyil. 11 min hadisa Bakıda elə qəsəbələr var ki, az qalı gəlib ona çatsın. Yəni, belə hallar da var. Yəqin ki, bu məsələ də diqqətdə qalar, plana salınar. Vətəndaşlar bizi ora dəvət edirlər, indi gələcəkdə baxarıq. Hər halda göz önündədir hər şey ki, yəni belə bir vəziyyətdə olmamalıdır. Qaz da çəkilib, işığı var, hər şey qaydasında. Bir digər yol məsələsi çətindir. İndi insanlar çox şey istəyir, insanlar baxır ki, hansı Ucqar kəndin asfalt örtüyü var, amma imişli kimi bir yerdə, zavodların olduğu bir yerdə belə bir şərait var. Çox təəssüf. Çox təəssüf deyirik. Bir daha deyək, İmişlinin Sarxanlı kəndindən gedir söhbət. Davam edək, 076-53-48-69 ixtiyarınızdadır, çəkib göndərirsiniz. Deməli, daha bir əsgər yoldaşlarını, dostlarını axtaranlar var. Tamaşaçılarımız yazı ilə yazır, mənə rəfiqəm axtaranlar da deyir, rəfiqəm axtarırıq. Belə bir cümlələr var İnstagramda, WhatsApp nömrəmizdə yazın bu barədə. Amma gəlin elə əsgər yoldaşı Bayramov İman İsmailoğlu Culfa şəhərindən axtarır əsgər yoldaşını. Çox səliqəli bir görüntü göndərib, izləyək tez-tezdə bu görüntülər təqdim olunacaq. Diqqətli olun, görək harada axtarır. Salam, Amin Məlim. Mən Naxçıvan Culfa rayonundan buradan sizə. Mənim bir əsgəri yoldaşım var, var. Yəni, 75-77-ci illərdə Aron işlə qulluq eləmişik, Nəbiyə Bizani, Avdanın Qiyası kəndindən idi. Mən onun çoxdan bir neçə il öncə görüşdüm, onda hələ telefon zəti yox idi. Mən onunla görüşdüm, getdim, biləcəli tərəfdə qaladar tutaq,
Nəbiyə Nizamidir, atası məlum oldu. Adım da İmandır, Bayramov İman, İsmail oğlu, Zülqadar. Mən xaiş edirəm artıq, onun, mənim onunla görüşürsəz, mən sizə çoxlu təşəkkür, görüşdürsə də görüşməsə də, görüşdürməsə də mən sizə çox təşəkkür edirəm. Sağ olun, sağ olun, sağ olun. Yenidən təqdim olunacaq. Bayramov İman İsmailoğlu Culfa şəhərindən axtarı 75-77-ci illərdə, 75-77-ci illərdə hərbi xidmətdə olmuş Nəbiyev Nizamini, Nəbiyev dedi, səhv eləmirəmsə, Ağdamın Qiyaslı kəndindən atası deyil, müəllim idi. Biləcərdə deyəsən, işləyib ki, qalıb, görüb, onu itirib əlaqə vasitələrini, deyir ki, bizi görüşdürsəniz yaxşı olar. İnşallah yenə də təqdim olunacaq. Əsgər yoldaşlarının, dostlarının axtaranlar təqdim olunur mütəmadi olaraq. YouTube-da da artıq gələn həftədən bu sujetlər xüsusi olaraq yayımlanacaq. Davam edirik. Əslində, Xətaydan da bizim görüntülər və Xətay rayonunda bir vətəndaş bizə müraciət elədi, evinin bərbad olması ilə bağlı, amma səbəbləri var ki, çəkmişik. Birazdan təqdim olunacaq. Daha bir görüntü təqdim edim ondan sonra. Hüseynov, deməli, Hüseynov Ruslan Gəncə şəhəri Sevinç qəsəbəsi adlanan ərazidən bizə görüntülər göndərib 22-ci küçədə. Küçədən çox qəribə və bildirir ki, bizim mavi yanacağımız gün ərzində 1-2 saatlıq verilir. Axşam olanda isə qətiyyən verilmir. Problemlərlə üzləşirik, donuruq soyuqdan, doğrudan da bu düşünüləndə adam dəhşətə gəlir. Gün orta neyinirəm bu qazı? Əsas bizə qaz lazımdır axşama tərəf, bu soyuq hava, gün batan vaxtı. Çox böyük bir iddiası var. Sabah yəqin ki, qoşaram efirə, amma hələ ki, təqdim edək, sabah da təqdim edərəm yeri gəlmişkən, çünki üzü qışa gedirik. Gəlin baxaq, Hüseynov Ruslan Gəncə şəhəri Sevinci qəsəbəsindən görək iddiaları nədir? Axşamınız xeyir olsun, Amil müəllim. Qazı vururuq, bax, səsi çıxır, qaz yoxdur. Gecə saat 1-ə eşitdik, noyabrın 10-udur. Qaz peçimizdə də bir damcı qaz yoxdur. Yəni, soyuqda dururuq. Neçə dəfə zəng eləmişik, cavab verən yoxdur. Verilərə deyirlər ki, gövdəndəcək nümayəndələrimizi, heç kim gəlmir. 10 gündən çoxdur, hər gün 2 dəfə zəng vururuq. Bu da kolonkada qazın təsiri sıfır. Dəfələrlə zəng vurmuşam. Deyirlər ki, göndərmişik, lazım olan quruma gələcəkdirlər. Heç kim də gəlib eləmir. Qazsız qalmışıq. Hal-hazırda da yanmır. Artıq keçib birdir, yenə də yanmır. Hesabında da qazımız yoxdur. Ancaq gün ortaları verirlər, bir saat saat. Vəssalam. Xaç edirik, siz də bunu bir efirdə verin, lazım olan qurumlar görsün. Verilişimizin təkrarları axşam saatlarında yayımlanır. Təşəkkür edirik vətəndaşa. Ruslan bəyə də elə o da axşam baxa-baxa görüntülər göndərib, haqlı bir iradə deyildiyi kimidirsə, yəni Gəncə kimi şəhərdə, Sevinç qəsəbəsində belə bir hal var. Bakıda da var belə bir qəsəbələr əvvəllə bir ara inkişaf edən qəsəbələr sırasında idisə, sonradan bəlli məsələlərlə bağlı belə problemlər yaşayır vətəndaşlar. Hər halda Gəncə şəhərində də biz eşitir rəsmi qurumlar, amma Bakıda da məlumat verərik ki, bu nə məsələdir, sayğac dövrüdür, biz 1990-larda deyilik, 80-lərdə deyilik, o suların saatla verilən vaxtlar olsun qazların. İndi mühasir dövrdə də işıqlar belə 24 saat yanırsa, qaz niyə 1 saatlıq verilir? Yəqin başqa bir ideyaları var, bunu deyə bilmərəm. Xətay rayonuna yollanaq, əməkdaşımız Rüfətin çəkdiyi görüntülər var. Vətəndaş narazıdır, şikayətləridir. Deyir, heç kim mənim səsimi eşitmir, bari işıqlandırın görək, məsələ nə yerdə qalır. Problemimiz oğlum odur ki, 1982-ci ildən biz hər sakin pulunu verib kooperativ mənzil tikdirmişik. Öz ailəmizin şeyinə görə də, sayına görə, ailə üzvlərinə görə. Bu binalarda iki otaqlı da var. Hə, öz də o illərdə bizim orderlərimiz də var, şeylərimiz də var, keçirdiyimiz pulların kitansiyaları da var. Ünvanımız belədir. Gəncə Prospekti 103.
Məhəllə 29-35A1, 103-cü bina, bax odur. Gəncə prospekti 105, bax bu binadır. Xətai rayonu, bəli, Xətai rayonu. Gəncə prospekti 109, Gəncə prospekti dağın başındakı 111. Heç bir binalarda həyət yoxdur. Demək, blokdan çıxan kimi küçüyə çıxırıq. Bizim 6 kooperativ binanın həyəti, dincəlmək yeri, uşaqlarımızın oynamaq yeri ancaq buraydı. 42 sotdur. Bu 46 kooperativ binada da 4000 sakin yaşayır. Bu 42 sota 4000 sakinə böləndə hər sakinə 8 sm düşür. Onsuz da onların da gətirdikləri, verdikləri sənəd 21-ci ildə 17-ci ilin sənətidir. Bizim bunu bu ilin martın 1-ində giriblər. 600 ağacımızı məhv elədilər. Nə qədər güllərimizi 4-5 dənə bax belə söhbətlikləri düzəltmişdi. Öz sakinlərimizin vəsaitinlə ha. Hökumətdən bizə bir köpük keçməyib. Ondan sonra bax bu da bir də o xeyir şəhər evində 2005-ci ildə o vaxt mərasim evləri yox idi oğlum. Özümüz yenə sakinlərin pulundan onu da özümüz düzəltmişik. Yaşayış binası tikirlər. 16 mərtəbə. Gəlmədilər, nə bizə park düzəltmədilər. Tələbimiz odur ki, onsuz da bunların sənədləri yoxdur, icazələri yoxdur. Bizim ünvanda bu ünvan deyil. Onların sənədində yazılıb 2942G şeydə, məhəllə. Özdə o ünvanda 200 metrə o tərəfdə tikiblər ucu. İndi 17-ci ilin sənədindən bunlar istədilər ki, bir neçə yerdə bina tikələr. O cümlədən ona görə martın 1-i 24-cü ildə gəldilər, girdilər. Biz bu yay çəkdiyimiz zülümləri, uşaqlarımızda, bəx göstərdim stadionda oynayan uşaqları. Bu il uşaqlar qaldılar belə, quş kimi pəncərəmizi açdıq, balkona çıxdıq, baxdıq, girdik içəri. Amil Xəlildən də xahiş edirəm, oğlum, nəvəm yaşındadır bəlkə də. Xahiş edirəm, bu işi bəlkə siz çözəsiniz. Yəni sizin bu çəkilişinizdən sonra da yenə də baxmasalar, yenə də bunlar tikintini davam eləsələr, görürsünüz işləyirlər. Özdə necə işləyirlər? Gecə də gücünüzdə. Şikayətdə tələbiniz olsun ki, tikinti dayandırılsın. Tikinti dayandırılsın. Bizim əvvəlki parkımız, axı biz xər çəkmişik, əziyyət çəkmişik. Əvvəlki parkımızı bərpa eləsinlər. Nə gücün günahımız nədir? Bax, bu yaşda oturmağa yerimiz yox, dincəlməyə yerimiz, uşaqlarımızın oynamağa yeri yox. Öz vəsaitimizlə, öz gücümüzlə, öz əməyimizlə biz görürük nə qədər nələr yaratmışdıq çəkdizdə. Hamısını alt üst elədilər. İndi gecə, özü gecə səhərə qədər işləyirlər. Bə biz niyə yatmayaq ki? Bir bazar günü işləmirlər. Bir bazar günü. Bu boyda binaların bir dənə istirahət yeri yoxdur. O xanım nə deyib, hamısı düzdür. Oranı park eləmişdilər. Uşaqlar gəlib oynayırdılar. Oturmağa yer vardı. Yaşlılar oturub istirahət eləyirdilər. Nə olubdu? Bu boyda cəmaatın yəni hüququ yoxdur ki, bir yerdə otursun, dincəlsin, balaları oynasın. O uşaqlar gəlib oradan baxanda, vallah mən ağlayırdım. Yuxarıda, evimiz yuxarıdadır. Uşaqlar daşlayırdı ki, bura gəlib girməsinlər. Özləri zorla gəlib giriblər. Qadasın alimdən, biz Azərbaycanlıyıq. Biz bir-birimizin qədrini bilməyəndə kim bizim qədrimizi biləcək? Arzumuz budur, parkımız düzəlsin, istirahət yerimiz olsun, ağrını alaram. Ev tiksinlər, ürəkləri harada işləyir, yesin, tiksinlər. Ancaq gəlib zorla girməsinlər, zəbd eləməsinlər. Gəliblər, ölçüblər, biçiblər ki, ağaclar, da. Ha, bunu sən nə qədər... Mən da heç nəyə təəccüblənmirəm oğul. Bu boyda haqsızlıq olmaz. Çətinliyi odur ki, bizim uşaqların oynayan yeri idi. Bax, səhər axşam yaşlı adamın pensiya. Suluyurdu oraya, ağaclar əkmişik. 600-ə yaxın. Ağaclar nə boyda, çınarlar. Onu kəsmək olar, onu kəsdilər. O gün ekologiyadan deyirlər, getmişik, deyirlər bizə müraciət eləyən olmayıb. Ağac köçürmək haqqında. Şikayətim odur ki, əvvəlcə sizi salamlayıram, sizin rəhbərliyi salamlayıram. Çox sağ olun ki, əziyyət çəkib bizim şikayətimizə baxmağa gəlmişsiniz. Şikayətimiz odur ki, 82-ci ildən, 40 ildən çoxdur ki, biz burada yaşayırıq. Hələ belə şey görməmişdim. Bax, fikir verin, blokdan çıxan küçədir. Burada bir dənə uşağın oynamağa həyat yeri yoxdur. Orada bax, parkın içərisində uşaqlar üçün stadion, balaca stadion, futbol oynamağa, voleybol oynamağa düzəlmişdi. Park eləmişdik, yerləncək vardı, hamısı
cemaatin hesabına ediblar. Bu xeyirkar evi o tikmeyib eləmir. Bu millet bak burada yaşayanların hesabına o tikilib. Bu yer yoxdur. Biz harda gedik oturaq dincələk. Çox xahiş edirəm ki neçə yerlərə də müraciət olunub. Biz ancaq istəyirik ki bizə kömək olsun. Bizə kimsə bu burada yaşayan adamlara heç olmasa baxsınlar ki bunlar harda otursunlar, harda dincəlsinlər. Yaşlısı var, qocası var, xəstəsi var. Bunlar bir yerdə oturmalıdırlar yoxsa yox. Çox xahiş edirəm sizdən ki imkanınız daxilində nə təhrüsün bu problemi həll edin. Qəşək ağaclarımız var idi. Uşaqlar oynayırdı. Gələcəyimiz də uşaqlar bizim. Gələcəyin əskərləridir. Yaşlı adamlar həyatda oturan top oynaya bilmir. Top gəlib bizə dəyir. Uşaqları nəzərə almaq lazım. Bu 5 binanın həyatında uşaq oynamağa heç nə yox. Hər yerdə var, bizdə yox. Niyə? Nəyə görə? Haqqımızı tələb edirik. Bax, bunu niyə tikdilər? Qəşəng ağaclarımız var idi. Öz əhmişdik. Qəşəng, hər şey yaxşı idi. 5 binanın həyatında bir dənə uşaq oynamağa yer yoxdur. Hörmətli tamaşaçılarımız 07653-4869 gəlin növbəti görüntülərə baxaq ki tamaşaçılarımızın növbəsini biraz azaltmaq məqsədi ilə bu iki günü belə eləyəcək və yeri gəlmişəm biz mərkəzə Aran bölgəsində olacaq xoş gəldimlə bağlı həftə sonları əlaqədə saxlaya bilərsiniz bizlərlə şəxsən özüm gedirəm təbii ki amma görək digər görüntülər nədir bütün bölgələrdən olan görüntüləri bu iki gün ərzində çaparaq təqdim edəcəm ki növbə biraz azalsın deyə. Baxaq. Salam Amil müəllim. Bax, görürsən, mən Bərdə rayonunun Alpot kəndində yaşayıram. Kəlbəcər rayon sakiniyəm. Məhləmizdə, bax, belə bir 10 minlik şalban var. Bir-birindən qopub aşır. Balaca nəvələrim var. Ola bilər ki, gələr buralarda oynayar, üstünə düşər. Bütün bu şalbanlar, demək olar ki, bu elektrik xəttlərinin hamısı istismar müddətini başa vurmuş şalbanlardır, məftillərdir. İrəli tərəfdə də çəkirəm. Ola bilər ki, bax, bu otumuzun üstünə düşər, burada yanğın törədə bilər. Evimiz alışıb yana bilər. İrəli tərəfdən çəkirəm, şalbanın o birisi tərəfini. Biri də yolun içindədir. Uşaqlar axşama qədər burada oynayır. Ola bilməz ki, bu şalban aşar uşağın üstünə düşər. Neçə dəfə də gedib şikayət eləmişik. Şikayətimizə baxan yoxdur. Sözümüzü eşidən yoxdur demək olar ki. Şiq idarəsinə qədər gedib çıxmışam. Xahiş eləyirəm bunun haqqında bir tədbir görəsiniz. Gümanımız sizsiniz. Salam Amir müəllim. Amir müəllim, mən Hüseynova Şahnaz Qaçay qızı Göygöl rayonunun Pənandar kənd sakiniyəm. Sizə ümid eləyirik, sizdən çox-çox xahiş eləyirik, bizim bu işə baxasınız. 2022-ci ildə AFET adında bir şəxs bizim 3500 manat pulumuzu alıb, pensiyamızın bərpasına görə. 12 il pensiya almışam, 5 iliyə düşəndə pensiyam kəsilir. Yəni, dəfələrlə sistemə vurmuşuq. Yəni, düzəlməyibdir. Axırda həmin Afət xanımla rastlaşmışıq. Boyun olubdur ki, sizin işinizi mən, tekdə adamım var, mən sizin işinizi düzəldirəm. Yəni, bizə aldatdı 3500 manat pulumuzu alıb. Və bununla da bağlı biz gördük ki, artıq bu adam biz aldatdı. Sən demə, bu adam elə fırıldaqçıymış. Maşinikin biriymiş. Ələduzun biriymiş. Xahiş edirəm. Amil müəllim, çox-çox xahiş edirəm. Biz, yəni, Gəncənin baş idarə polisində Tural müəllim var. Yəni, bizim işi aparan, bizi anladı, səfərlərlə getmişik. Yəni, hər səfərdə bizi anladı. Afət xanım özü də onların yanında oyunu alıbdır ki, mən bu vətəndaşların həqiqətən də pulunu almışam. Yəni, Bu işlə bağlı bizə sizdən xahiş edirik kömək edin. Yəni, baş idarə polisi bu işə baxmır, bizi anladırlar.
Müəyyən yerlərə də ərizə də yazmışıq, 100 dəfələrlə 102-yə də müraciət eləmişik. Yəni, heç bir nəticə yoxdur. Xahiş edirik, Yanıl müəllim, bizim bu işə baxasınız. Çox sağ olun, minnətdaram. Salam, Amir müəllim. Mən yaşayıram 4 yol bir qəsəbəsində. Mən yazılmışdım məşğulluğa. Məşğulluğa yazıldım, gəldi, vaxtım gəldi, tamam oldu. Dedilər ki, gəldilər, toğlamadığıma baxdılar, hər şey yaxşıdır, iki dəfə gəlib yoxlayırlar. İndi də bir ay maha vaxt qoydular ki, bir aydan sonra səni çağıracaq. Bunlar da məni çağırmadılar. Mən özüm getdim məşğulluğa. Məşğulluğa getdim, maha dedilər ki, sana imtina gəlibdir. Mən kasıb adamam, məşğulluqda niyə mənə imtina gəlibdir? Sizdən xahiş edirəm, mən bu işimə baxasınız, Amir müəllim. Suyun vəziyyətinə baxın, bu su birbaşa bax sahələri suluyor, taxılları, postanları, nə bilim, soğanları suluyor. Hər biri bu suyla qidalanır da, belə su varma sistemi bununla olur. Yəni bu suda olmayan xəstələri yoxdur, bütün bitkilərdə bununla qidalanır. Yəni bitkilərdə istədiyiniz xəstəliklər tapa bilərsiniz. Bəlcə suyun, baxın da, vəziyyətinə baxın. Belə. Bu hələ bizim kəndin bir qoludur. Yəni bizim kəndə gələn suyun bir qoludur. Lilə bax. İndi bizim bu işə baxıblar. Güya. Mən deyim sizə. Bax mənə də məhkəmədən yox. Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 9 saylı regionun Ekologiya və Təbii Sərvətlər İdarəsi. Gün baxılıb. Burada indi istəsəniz belə oxunur. İndi çəkib biraz saxlayacağam, kimsə pauza edib oxuya bilər, yaxınlaşdıra bilər. Deməli nə qarıblar. İndi mən oxuyum, bütün oxumuram. İndi axırıncı qeyd edilən yeri oxuyacağam, siz qulaqsın. Yuxarıda qeyd edilən su kanalına çirkab suların axıdılmasını köklü şəkildə qarşısının alınması məqsədi ilə idarə tərəfindən Bərdə rayon icra hakimiyyətinə, Bərdə suvarma sistemləri idarəsinə, diqqətlə qulaqsın. Bərdə rayon Geyniya və Epimologiya mərkəzinə, Bərdə rayonun polis şöbəsinə müvafiq məzmunlu məktublar ünvanlanaraq işçi komissiyası yaradılmış və Bərdə rayonun Hacallı kəndi ərazisində texniki vasitələrin köməklə 40 ədəddən yuxarı çıxarılmış boruların sökülməsi həyata keçirilmişdir. Bərdə suvarma sistemləri idarəsi və Bərdə rayon Hacarlı bələdiyyəsinin nöqsanların aradan qaldırılması məqsədi ilə idarə tərəfindən icrası məcburi olan müddətli məcburi göstəriş verilmişdir. Bu da tarixə baxın. 29.18.2023-də bax göstərəcəm. Görürsünüz, 29.18.2023 tarixində araşdırma aparılıb. Yəni, bu komissiya aparılıb. Bir ilə yaxındır ki, göstəriş verilib. Amma heç bir orqan, yəni göstərişə, qardaş, mən əhəmiyyət qoymur. Bu nə deməkdir, mən bilmirəm. Yəni, biz dərdimizi kimə deyək? Yəni, budur, çıxarır. Suyun da rəngi budur. Diyorum, deyək, buna baxın, o gün qazılıb, burada heç bir dənəlik yox idi. Bir deyək, gəldi, yığışdı yenə bura. Yəni, mən burada sözümü dedim. Salam, sabahınız xeyir, Amil müəllim. Amil müəllim, sizdən artıq dərəcədə xahiş edirik. Bax, bizdə Wi-Fi çəkiblər. 300 metrə 2 dənə dayacaq veriblər. Bu stolpadan da maşınlar keçəndə, bax, görün nə vəziyyətdə dam belinə düşür. Burada qırılıbdır. Şunur xətti qırılıb. 5 aydır, 4 ay yarım bunlar belə gəlib düzətmədilər. Neçə dəfə müraciət eləmişik. Bizim heç bir şikayətimizə baxılmıyor. Bax, tənin xət qırıqları. Hara müraciət eləmişik, bizə heç bir tədbir görüb köməkdarlıq göstərmir. Bax, bu da bizim qazi qonşumuz. Axırı cibindən stolpa alıb.
Gəlib onu da özləri düzəltməyib. Qonşular yığılıb bunu düzəldib, qazidə. Bax, buradan belə də yenə də həmənki formada ağac stolpası. Biz şikayət eləyəndən sonra icranın qəbuluna gedəndə qoymuyublar. Gətirib bizə 2 dənə dayacaq atıblar ki, istəyirsiniz bu da, istəmirsiniz də bu. Bunu da biz çəkdik, yenə də stolpalarıza da basırıldı. Həm də şunurları bağlanmayıb. Bir arsa 3-4 gün olar gəlib ki, 140 manat cərimə olunursunuz. Xahiş edirəm artıq dərəcədə, bizə bir kömək tarix görsə də, nə dərəcədə bu düzgündür ki, bu xət evə gəlmir. Qırılıbsa da mən nətər buna pul ödəyim. Sizə artıq dərəcədə xahiş edirəm, mən kasıb adam. Mən 2 körpə şox, birinin 6 yaşı var, birinin 8. İş yerim yox, bir şey yox ki, fəaliyyət edirək. İndi bizə deyirlər, yox, 140 manatı ödəməlisiniz. Artıq dərəcədə xahiş edirəm, bizə dəstək olun, kömək olun. Bu 140 manat buna, bax burada xət qırışdan. Buna mən cibimdən geyim, xət malımı döyüm, nətər eləyim. Bax, bu da bizim köhnə stulpamız. Bunu da 2 gün olar gətirib basırıblar, şikayət eləndən sonra bax bu tana. Ən bəy bağlamayıblar. Bax, durur dayacaqlar. Bax. Burada da köhnə xət olub, gətirib basırıblar stulpanı düz tuğlanın dibinə. Bax, yeri də bilinir. Neçə dəfə müraciət eləmişik, baxılmayıb. Bax, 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 bu düz bura basırılıb. Mən də bunu çıxardıqda gətirib bura basırmışam. Mənə deyirlər ki, öz başına sən stolpa çıxardıbsan ona görə. Yaxşı, bu camadın toyləsi partiyib, bax, özünüzdə görün Allah şahadı. İndi aparıb məhkəməyə verir məni, mən neyinim? Kimə dərdimi deyim, kimlə, hara gedirəm, mənə deyirlər, stolpa öz başına çıxardıbsız. Stolpa çıxardıb, uğramamışam, bir şey eləməmişam. İndi mən onunla ötərin 140 manat cərimə eləyiblər. Mənim internetim işləmir, xət gəlmir evə. Mən nətər 140 manat ödəyim. Bax belə, əsgər yoldaşlarını təqdim edəcəyik, sonra sağollaşacaq. Elə sağollaşandan sonra diqqətlə izləyin, çünki yazanlar var. Bir daha, yenə də deyirəm, bugünə kimi bir 10-unu, 15-ini bu 2 ay ərzində təqdim eləmişiksə, 14-ünü, 15-ini, 10-un 5-6-sı uğurlu olub. Hələ ki, bu 3, artıq 4-5 gündür bu yeniləri var. İstəyirik ki, onlara da bir xəbər verir. Məlumatlar gəlir, dəqiqləşdiririk, sonra görürük ki, yanlış bilirlər. Çünki müddət var, 65-70-ci illəri axtaran kim, 70-72-ni axtaran kim, bu təbii ki, biraz zaman alacaq. Çox təəssüf ki, əsgəriyyətinin də ölüm xəbərlərini alırıq. Bu da ona görə belə gecişdirir. Gecə ona görə gəlir ki, qohumları sonra deyir ki, bizim rəhmətli plankəsindən bağlı danışırlar. Ona görə bir daha əsgər yoldaşlarını izləyirsiniz, mən isə sağollaşıram, sabaha dək deyirəm. Amma diqqətlə baxın ki, kimləri axtarırıq. Salamat qalın. Şamaxı rayonundan Rüstəmov Niftullah əskər yoldaşım Mənsimov Rövşəni axtarıram Şəkinin Başköyünü kəndindən. 1974-cü ildə gedmişik, 76-da gəlmişik. Amir müəllim, sağ ol. Mən Cahangirov Əmirxan Ağoğlu 1968-70-ci illərdə hərbi xidmətdə olmuşam. Qazaxıstanın Leninsk şəhəri var. Orada hərbi xidmətdə olmuşam. Deməsir, Dəryanın kənarındadır. Mənimlə bir yerdə o vaxtı mən bir əsgər yoldaşım olub. Gədəbəylidir. Ancaq ki, hansı kətdə olduğunu bilmirəm. Kətçidir, bilirəm ki, Gədəbəyin kəndindəndir. Amma hansı kətdəndir bilmirəm. Adı da Süleymanov Əhbərdir, dədəsinin adını bilmirəm. İndi mən sizdən, Amil müəllim, xahiş eləyirəm ki, əgər imkan varsa,
məni o həmən o dediyim adamla bilmirəm görüşdürümmü, ya nə televiziyayla, nədirsə axırı xahiş edirəm, imkan varsa məni onunla çalışdırarsınız. Yenə də deyirəm, mən Ucar rayonunun Rəssəcə kəndində yaşayıram, burada anadal olmuşam. Yəni, hər cürə olan şeyləri dedim ki, olduğum xidmətdə də, yəni 1968-70-ci illərdə olmuşuq, bir yerdə xidmətdə olmuşuq orada, Linski şəhərində. İndi mən ancaq sizdən xahişim budur ki, məni imkan varsa o adamla bizi çalışdırasınız. Mən başqa heç bir sözüm, əgər lazım olarsa, yenə də hansı şey lazım olarsa mən sizə deməyə imkanım var da. Yəni, bu lazımsa sonra məndən öyrənərsiniz, soruşarsınız, yenə də mən də cavab verərəm. Çox sağ olun, əvvəldən öz minnətdarımı bildirirəm, çox sağ olun. Salam, Amin müəllim. Mən Naxçıvan Zorbayovla Zəhburam Səyər. Mənim bir əsəri yoldaşım var. Var. Yəni 75-77-ci illərdə Qarun işlə qulluq eləmişik. Nəbiyə Bizani. Avdamın qiyası kəndindən. Mən onun çoxdan bir neçə il öncə görüşdüm. Onda hələ telefon zəd yox idi. Mən onunla görüşdüm. Getdim. İləcəli tərəfdə qaladağa tutaq. Nəbiyə Nizamidir, atası məlum oldu. Adım da İmandır, Bayramov İman, İsmail oğlu, Zülqadar. Mən xaiş edirəm artıq, onun, mənim onunla görüşürsəz, mən sizə çoxlu təşəkkür edirəm. Görüşdürsə də, görüşməsə də, görüşdürməsə də, mən sizə çox təşəkkür edirəm. Sağ olun, sağ olun, sağ olun. Amir müəllim, salam əleyküm. Mən Ağcabədi rayonunun Aşağı Abşar kəndindən. Nəbiyev Qədir Nəboğlu. 1975-də əsgəriyə getmişik. 1977-də qutarmışıq. Gədəbəy rayonunun Söyüdlü kəndində. Ələkpərov Mamed. Atasının adını bilmirəm. İki dəfə getmişəm. Mə deyirlər ki, Ursetdədir. Xahiş edirəm. Biri də var, Allah verdiyev Aslan. Bir rotada olmuşuq, iki bir yerdə olmuşuq. Xahiş edirəm. Vayenli çastımızın da nömrəsi 35743-dür. Xahiş edirəm. Mümkünsə bizi görüşdürməyə, bizə əlaqələndirməyə çalışasan. Amil müəllim, salam əleyküm, hər vaxtınız xeyir olsun. Birinci, mən bütün Space kanalının təşkilatçılarını və iştirakçılarını salamlayıram. Çox sağ olun, var olun ki, belə bir gözəl savab iş görürsünüz. İnsanlara kömək edirsiniz, Allah da sizin köməyinizdə olsun. Mən dostumu axtarıram. Biz 97-ci ildə Astarxan şəhərində dostlaşmışıq, tanış olmuşuq. Əkindiri yəhmişik, Kamizyak rayonu Çaban kəndində. Oğlanın familiyasını bilmirəm, atasının adını bilmirəm, yəni təsadüf dostlaşmışıq biz Rusiyada. Heç uzun müddətdə bir yerdə ola bilmədik. Çünki mən başım orada bir iş gəldi, oldu belə, yəni dostla tanışa görə. Uzaqlaşdım oradan, oğlanı itirdim. Adım Rəfaildi, Bərdə rayonunun Nazirli kəndindən, Kərimov Rəfail Rəsuloğlu. İndi mən o dostumu axtarıram, xahiş edirəm mənə köməkli yeriyəsiniz oğlanı tapmaqda. Şamxordan qalib 97-ci il Astarxan şəhəri Rusiyanın Kamizyak rayonu Çaqan kəndində bir yerdə işləmişik, iş qurmuşuq, əkindir yəymişik. O vaxtdan burada heç bir əlaqəmiz yoxdur. İtirmişəm mən dostumu, qardaşımı. Xahiş edirəm mənə kömək edirsiniz. Allah da sizin köməyinizdə olsun. Çox sağ olun, var olun. Minnətdaram ki, varsınız. Salam Amir müəllim, mən bütün Space kanalında işləyənləri salamlayıram. Mən Sabirabad rayonunun Dadaşbəli kəndindən Hüseynov Abbas Əlşeyin oğlu. Mən dostum İlhamov, İslamov İlhamı axtarıram. Biz 84-cü ilə məzgərlərə gedən vaxt getdi, gördüm o Almata şəhərində, MVD-də suluş bilir. Biz türməçisində olmuşuq. Bir müddət onunla mən dostluq, yoldaşlıq eləyəndən sonra
o prizm bırakıldı. Ben 86. yılında geldim eve. Gelen müddetten bir üç güne ki ben onunla maraqlanıram. Onu tanıyan, kendi de gitmişim deyirler, elə bir tanıyan olmayıb. Onun atası Kür qırağında su nasosunda deyirdi. O vaxt mənə deyirdi ki, su nasosunda işləyirəm, işləyir atam. Amil müəllim, diqqətinizə görə sağ olun. Salam Amil müəllim, mən Naxçıvanın Zorqayovdan zəhvuram sizə. Mənim bir əsəri yoldaşım var, var. Yəni 75-77-ci illərdə varon işlə qulluq edən bir şey, Nəbiyə Bizani, Ağdamın Qiyası kəndindəydi. Mən onu çoxdan bir neçə il öncə görüşdüm, onda hələ telefon zəti yox idi. Mən onunla görüşdüm, getdim, bir əsəri tərəfdə qaladağa çıxa. Nəbiyə Mizamidir, atası məlum oldu. Adım da İmandır, Bayramov İman, İsmail oğlu, Zülqadan. Mən xaiş edirəm artıq, mənim onunla görüşürsəz, mən sizə çoxlu təşəkkür, görüşdürsə də görüşməsə də, görüşdürməsə də mən sizə çox təşəkkür edirəm. Sağ olun, sağ olun, sağ olun. Yaxınlarını, dostlarını, sinif yoldaşlarını axtaranlar, əsgər yoldaşları ilə görüşmək istəyənlər, bu arzunuzu şousuz olaraq bizimlə gerçəkləşdirin. Kanal-kanal gəzmədən sadəcə bizə məlumat verməyiniz kifayətdir. İstəyirsiz çəkib göndərin, yaxud da yazılı müraciət edin. Daha ətraflı 012-510-33-99 yaxud 070-653-48-69 ilə əlaqə saxlayın.